sahih zikrimizi sahih etmeye için. Yani bu gelir yoksa öyle gelir. Sahih hansı daha doğru? Yani. Aslında her ikisi de doğrudur. Orada çünkü bazı hadislerde gelip ki Allah Resulü sağ eliyle zikr ederdi. Sağ eliyle. Ha, bu məsələn hədisi götürsək, sağ əlinə zikir, yəni barmaqlarla da hesablamaq olar. Aydındır. Və ya məsələn hədisin bəzi ləfslərində gəlib ki, barmağın buğumları və bəndləri ilə bu ləfsdə də ixtilaf olub ki, orada barmağın buğumları deyəndə, yəni ucları mı nəzərdə tutulur, yoxsa bizim bu bildiyimiz bəndlər? Yəni bu yəni elə də bir önəm kəsb eləmir. Əsas olan odur ki, sağını elə və nə formada eləsən inşallah səhihdir. Belə. Hansı formada eləsə ona səhihdir, heç bir problem yoxdur. Aleykümselam. Bu eyni ilə oxşuyur. Elə bil ki, namazda tutaq ki, əlləri bağlayanda biri var ki, sağ əli sol əlin üzərinə qoymaq. Məsələn, bu formada bu səhihdir. Və ya sağ qolu sol qolun üzərinə aşırmaq səhihdir. Və ya sağ əlinə sol əli bağlamaq. Bunlar səhihdir. Yəni, indi demək ki, bunlardan hansı daha səhihdir? Yox, biz deyirik, hamısı səhihdir. Hamısı sünnədə varid olub. Məsələn, təkbir çiyin səviyyəsinəcən əlləri qaldırmaq və ya qulaq səviyyəsinəcən əlləri qaldırmaq. Hər ikisi də sabit olub. Aydındır. Və ya təşəhhüddə barmağı saxlamaq və ya barmağı tərpətmək, hər ikisi sabit olub və bu cür. Qurban vacibdir, əgər? Əslində, hər ikisinin hökmündə alimlər ixtilaf ediblər. Əgər sual budursa ki, yəni əqiq kəsmək istəyir, heyvanı var, əqiq kəssin yoxsa qurban. Sual budur. Hökmü. Qurban var, məsələn, deyirəm ki, qardaş mənə deyir ki, qurban kəsəsən deyə bir yoma əqiq var, mən əqiq kəsəcəm. Yəni mən imində bu günü saldım. Gələn mən kəsərdim də ilk günü. Hansı vacibdir bu ərəfədə? Belə deyək də, imkanı olan adamdırsa, yəni bu yəni bu qurbanlıqda qurbanı kəssə, sonra əqiq kəsə biləcəksə, o qurbanı kəssin. Amma yoxsa, tutaq ki, elə də imkanı yoxdur, indi düşüb əlinə, belə bir vəziyyətdədir, sonra da əqiq kəssin. Aydındır. Çünki nə üçün deyirik ki, qurbanı kəssin? Çünki o vaxtın, həmin o vaxtın ibadəti budur. Çünki bu qurban ibadətinin vaxtı var, əqiq isə kəsməyib, başqa vaxtı kəsə bilər. Ona görə vaxtın ibadətini etməlidir. Qurbanı kəsməlidir və sonra əqiq kəsə bilər. Amma əks vəziyyətdə olsa halı, tutaq ki, imkansızlıq və s. o halda əqiq qurbanı önə keçilir. Çünki əqiq elə bir ibadətdir ki, bu onsuz da bu atanın, valideynin boynundadır. Qız uşağına görə bir, oğlan uşağına görə iki heyvan. Bu onsuz da bunun boynundadır. Amma qurbanlıq ibadəti isə hər il təkrarlanan ibadətdir və imkana bağlıdır. Yəni, imkanı olan kəsir, olmayan kəsmir. Tutaq ki, bir adam 70 il ibadət edir, imkanı olmayıb, bu adam 70 il boyunca qurban bayramında qurban kəsmir. Nəsə günahı var bunun? Heç bir günahı yoxdur. Ona görə bu vəziyyətdə, yəni imkan zəif olsa, o vəziyyətdə əqiq önə keçilir. Amma bu halda yox. Bu halda vaxtın ibadəti nədirsə, gərək onu eləsin. İkinci, Rasulullah sallallahu əleyhi və səlləm, ümumiyyətlə kəsim kəsib olurmu? Bəli. Yəni, kəsib ümumiyyətlə qurbanın hökmü ixtilaflıdır, hər bir halda dediyim kimidir, yəni, məsələ. Aleyküm selam. Miskinlə kasrın fərqi nədir? Miskinlə kasıb belə baxanda eynidir.
Bəzi alimlər fərq qoyublar aralarında, elə bil ki, imanla İslam arasında fərq kimi. Yəni, deyiblər ki, iman ayrılıqda zikr olunanda İslamı da içinə alır. Çünki İslamsız iman yoxdur. Ayrılıqda İslamı qeyd edəndə bunun içinə iman da daxildir. Yəni, İslam deyəndə iman, iman deyəndə həm də İslam nəzərdə tutulur. Ayrı-ayrılıqda. Amma eyni yerdə zikr olunsa, iman və İslam artıq aralarında fərq var. Ona görə alimlər deyirlər ki, qayda olaraq, məsələ, imanla İslam birləşəndə mənaları ayrılır. Ayrılanda mənaları birləşir. Miskin nə fəqiri də belə deyiblər. Deyiblər ki, elə əslində miskin, elə fəqir. Fəqir, elə miskin. Bizim dildə kasıb, imkanı olmayan eyni mənadır. Sadəcə olaraq birdən kimsə bu ləfsləri ikisini eyni yerdə, bir yerdə istifadə eləsə, onda mənaları ayrılır. O da nədir? Deyiblər ki, fəqir halı vəziyyəti daha pis olandır. Yəni, miskin odur ki, onun nəyisə var. Fəqir odur ki, onun heç nəyi yoxdur. Və dəlil olaraq da, məsələn, gətiriblər Kəhf surəsində o Xızır əleyhissalam ilə Musa əleyhissalamın qissəsində Xızır gəmini deşmək istəyir. O gəmi kimin olur? Miskinin. Miskin idi. Allah subhanahu və teala onlara miskin deyir, amma əllərində yəni özlərini dolandıra biləcək nələri var idi. Buna rəğmən Allah azza və cəllə onları nə dedi? Miskin. Fəqir isə odur ki, onun heç nəyi yoxdur. Belə fərq qoyublar, eyb etməz. Amma bunu yəni yəqinliklə etiqad eləmək ki, bu belədir, bu dəqiqdir, Allah bilir. Sadəcə olaraq bəzi alimlərin içtihadıdır, belə fəqirlə miskin arasında fərq qoyub. Amma belə ümumi olaraq götürsək, məna eynidir yəni. Kasıbı andın kəfarəsi 10 nəfəri doyurmalıdır. Bəli. Onu görürsən, belə ki, o da miskin, fəqir. Yox, yəni, yox, yox, necə? Yox, yox. Orada eynidir, orada miskin. Mən dedim, axı, miskin, fəqir bu cür şeylərdə ayrılmır. Sadəcə olaraq bəzi alimlər, yəni bir mövzu olaraq tutaq ki, bu məsələni işləyiblər, elmi olaraq, tutaq ki, orada müəyyən incə məsələlərə, lətif məsələlərə toxunublar, bayaqlarımızdan zikirlədiyim ayədən məsələn bunu istinbat ediblər, belə. Amma şəri əhkam babında tutaq ki, miskin, fəqir ayırsınlar, yox, belə bir şey olmuyor. Yəni, miskin, fəqir, yəni bizdə tutaq ki, imkanı olmayan, kəsib olan, bu da örfünə götürülür. Yəni, sən ən azı insan yəni yaşadığı yerdə sağını, solunu, qonşusunu, yaxınını, dostunu, tanışını bilir də. Bilirsən ki, hə, bu özünü dolandırır, bilirsən ki, bunun imkanı yoxdur. Məsələn, bunun buna ehtiyacı var, aydındır. Yəni, sən tutaq ki, fitrə sədəqəsidir. Məsələn, bunu sən çıxarıb bu əliyə versən, əli düzü qarşı mən özüm çıxaram. Məsələn, mənə ehtiyacım yoxdur axımına. Amma tutaq ki, tanıyırsan vəlini, aparıb vəliyə versən, Vəli bunu götürəcək, sənə 10 dəfə də təşəkkür edəcək. Yəni, biz insanları tanıyırıq və bu da örfünə götürülür belə. Yəni, belə deyək də, belə məqamlarda insan öz, bu həm də insan öz içtihadına qayıdır. Belə məqamlarda insan özü də içtihad edir. Yəni, özü seçir, baxır, bax belə. Bunun gizlirmək, yəni, daha doğrusu necədir? Yəni, kimisə gizlirməlisən, kimisə pul versən, yoxsa bazar, özün yediyin miqdarda bazarlığı verirsən, bu onun miskini necə doğrusu? Yəni, bu kəfara necə ödənsin? Ən yaxşısı belə yedizdirmək və ya produk şəklində olar, bəli. Olar. Məsələn, bir ailədə belə deyək, 4 nəfərli ailədə. Onu məsələn, 2 günlük produk verib, məsələn, 3 günlük produk verib, 10 miskinə eləməli, yoxsa sırf 10 nəfər olmalı? Yox, əgər o ailədə 4 nəfər varsa, o 4 nəfər hesablanır artıq. Yəni, şərt deyil ki, sən demək istəyən ki, şərtdir ki, 10 nəfər ayrı olsun. Yox, ola bilsin 10 nəfərə verəsən, ola bilsin bir adama onun payını verəsən. Hər ikisi də icaz əldir. Bəli. Aydın. Və 5 nəfərə 2 nəfərin payını verəsən. O belə. Eyni ilə bu o orucda tutulan, eyni qaydadır. Yəni, tutaq ki, 30 gündür, şərt deyil, 30 nəfər olsun. Ola bilsin, bir nəfər olsun, bir nəfərə
30 payıq. Ola bilsin 3 nəfər olsun, 3 nəfərə 10 payıq. Və belə. Burada geyindirmək öndədir, yedizdirmək andın kəfarəsində. Yəni, insanın gücü çatırsa geyindirmək o nəfəri. Səhv etmirəmsə, yedizdirmək. Səhv etmirəmsə, dəqiq xatırlamıram. Buna da gücü çatırsa, ardıcı olur. Bəli, bəli, bəli. Bu, ümumiyyətlə, vacibin növlərindəndir. Vacibin var əl-vacibul müəyyən, bir də var əl-vacibul müxəyyər. Yəni, ixtiyari vacib var və bir də təyin olunmuş vacib, vacibin növlərdir. Və ya müxəyyər də deyirlər, mübhəm də deyirlər. Məsələn, bir var, məsələn, namaz, tutaq ki, oruc və s. Bunlar əl-vacibul müəyyəndir. Yəni, Allah Azza və Cəllə namaz qılmağı əmr edib, sən də namaz qılırsan, burada yəni, sən ixtiyar sahibi deyilsən, nəyinəsə, nəyinsə arasında seçim edəsən. Aydındır, təyin olunub və buna da əməl edirsən. Amma bu növ, bu elə bil ki, əl-vacibul müxəyyərdir. Yəni, Allah Subhanahu və Teala, yəni, hökmü vacibdir, amma ortada seçim var. Aydındır, yəni, sən seçə bilirsən. Ya bunu, imkan olmasa bunu, alınmasa bunu, yəni üçündən birini etməyin vacibdir. Amma üçün də eləmək düzgün deyil, bidətdir. Sünnətlər tərk edən keçən namazı, duha namazı. Bəli. Onları qılmamaq günah var mı? Əslində, belə qayda ilə götürsək, sünnələrin tərki asili deyil. Çünki şəri əhkamlar, hansı ki 5 əhkamdır, haram, məhkruh, mübah, müstəhəb, vacib. Müstəhəb, hansı ki ona nafilə deyirlər, sünnə deyirlər. Hə? Tərfi nədir? Edən savab qazanır, etməyən günah qazanmır. Yəni, bu tərfi götürsək, bu qayda ilə məsələyə yanaşsaq, cavab budur ki, günah, insan günah qazanmır. Lakin bəzi alimlərdən belə nəql olub və İmam Əhməd rahiməhullahdan da bu nəql olunub ki, bəzi alimlər deyiblər ki, yəni müstəhəbləri, sünnələri ümumilikdə tərkləmək və bu tərk üzərində israr eləmək asilidir. Və hətta şahidliyini qəbul etməmək, sözünə güvənməmək, onu siqa, etibarlı görməmək və s. Bu kimi şeylər sələflərdən nəql olub. Lakin bizdə qaydadır. O qayda da nədir? Bu qaydanı yaxşı öyrənin. O qayda nədir? Hansısa sələfdən bir fərdin dediyi söz qayda kimi götürülmür. Bax, bu önəmlidir. Məsələn, və bu xətalardandır. Məsələn, indi bu sıravi cəmaatı demirəm, bu xətaya bəzən tələbələr və hətta tələbələrdən yüksək, yəni hansı ki, bu elmin əhli olanlardan bəziləri düşürlər. Və bu nöqtəyə elə bilir ki, alimlər diqqət çəkiblər, tənbih ediblər bu məsələni, qeyd ediblər. Yəni, görsən ki, hansısa kitabda, hansısa sələfdə nəysə nəql olub. Hə. İndi bu, bunu deyib. Məsləhə babında və ya vəra babında nəsə bir söz deyib və o sözü qayda kimi gətirib, qayda şəklinə salıb tətbiq eləmək düzgün deyil. Nə zaman düzgün ola bilər? Sələfdən kimsə nəysə deyib və ondan sonraki gələn alimlər o sözü qayda kimi götürübsə. Yəni, belə deyək də, artıq bu belə olandan sonra artıq deyilmir ki, biz bunu flankəs dediyinə görə edirik. Çünki onu o desə də, ondan sonraki gələn alimlər o qayda üzərində ittifaq edibsə, artıq hələ icma, ittifaq o alimlərin, artıq o fərdin sözü bu alimlərin sözü hökmünə gəlib çıxır. Artıq sən əməl edəndə bir fərdin sözünə görə yox,
alimlərin qayda kimi qəbul elədikləri və üzərlərində ittifaq elədikləri bir şeyə görə əməlləyir. Sən bu istisnadır. Məsələn, tutaq ki, sələflərdən nəql olunub ki, keyfəmə təkunu yuvəllə aleykum. Siz necə olsanız, yəni cəmaat, kütlə necə olsa, sizin üstünüzə də rəhbər elə gətirlər. Siz necə olsanız, rəhbər də elə olar. Yəni, rəhbərin yaxşı pis olmağı cəmaatdan asıldır. Yəni, sələflər bunu deyəndə nəyi qəsd edirdilər? Məqsədləri nə idi? Məqsədləri o idi ki, sən öz nəfsinlə çalış, sən öz ailəvi islah elə, sən yuxarına işin yoxdur. Sən necəsənsə, o da elədir. Sən özünü düzəltsən, o da düzələcək. Məsələn, bu sələflərdə nəql olub, düzdürmü? Və sonraki gələn alimlər bunu qayda kimi götürüblər və qayda kimi tətbiq ediblər. Amma nəql olaraq götürsən, bu sələflərdən müəyyən fərdlərdən nəql olan sözdür. Amma qayda kimi qəbul olunub, qayda kimi qəbul olunub və qayda kimi də tətbiq olunur. Və belə də etiqad edirik. Aydındır. Amma yox, sən belə ümumi qaydaya görə biz deyirik ki, sələfdən kiminsə dediyi söz, əgər sonraki alimlər onu hamılıqla qayda kimi qəbul edib tətbiq etməyiblərsə, fərdin sözü qayda kimi götürülmür. Məsələn, buna nəyə misal götürək? Məsələn, tutaq ki, sələflərdən, məsələn, birindən nəql olub ki, tutaq ki, bidət əhlindən biri tövbə eləsə, onu biz bir il gözləyərdik. İndi bunu qayda kimi tətbiq eləmək olar və ya qayda kimi tətbiq olunub? Yox. Tətbiq olunmayıb. Sadəcə olaraq bu söz onda boş-boşuna deyilən sözdür. Yox. Bu söz elə məqamda deyilib ki, o məqam üçün bu sözün yeri var. Yəni, bu sözdə daha doğrusu yəni, bu sözün deyilməsində məqsəd nədir? Yəni, tutaq ki, kimsə bidət əhlindən daima öz bidətini yayan birisi tövbə edərdisə, yəni, həmən ona etibar etməzdik, baxardıq ki, görək, doğrudan da bu özünü vaxt keçdikcə təsdiqləyəcək, təsdiqləməyəcək. Amma indi qayda kimi qoymaq ki, yox, bir il gözləməlisən, bir ilin tamamında deməlisən ki, artıq sən sünnət əhlisən. Yəni, bu qayda kimi götürülüb, qayda kimi tətbiq olunub, yox. Bu sələfdən müəyyən bir fərdin dediyi sözdür. Və o bizim üçün nədir? Qayda deyil. Amma ümumi olaraq hikmətli sözdür. Aydındır. Bu sadəcə bu fayda üçün zikirlədim. O məsələ də həmçinin. Yəni, qayda olaraq götürsək, yəni, müstəhəb olan, nafilə olan əməlləri tərk etmək bu asilik deyil. Sadəcə olaraq insanı fəzilətdən məhrum edir. Lakin sələflərdən, müəyyən fərdlərdən nəql olunub və bayaq dediyim İmam Əhməddən də bu nəql olub ki, məsələn, sünnə namazlarını, ravatibləri tərk edən və bunun üzərində israr edəndən, məsələn, şahidliyini qəbul etməmək. Bu artıq həmin imamın vərasına, şəxsi görüşünə bağlı şeydir. Aydındır, bu buna bağlı şeydir. Məsələn, tutaq ki, İmam Şafi rahimahullah deyir ki, gecə namazına qalxmayan tələbə elm tələbəsi deyil. İndi qayda kimi bunu gətirsən, tətbiq eləsən, qayda kimi. Tətbiq eləsən, indi tutaq ki, biri tələbədir, ola bilsin gecə namazlarına qalxmağında laqeydçiliyi var. İndi sən bunu qayda kimi tətbiq eləyib deyə bilərsən mi ki, o tələbə deyil? Deyə bilmərsən. Aydındır. Sadəcə bu nədir? İbrət babında, nəsiyyət babında deyilmiş sözdür və hər söz də öz məqamında götürülür. Necə ki, ərəblər deyir, likulli məqalin məqam. Yəni, hər sözün öz deyilmə yeri var. Ona görə hər sözü öz deyildiyi məqam yeri nədirsə, o yerinə görə götürmək lazımdır. Doğrusu Allah bilir. Buyurun. Ayşə, Rəbiyyə var. Olur ki, Allah Rəsulü duha namazını qıldı və sonra dedi, Allahın məxfiri və tübili innəkə əntə təvvəbir rəhim. Onu Hədisdə necə?
Şeyh Albani. Ya o səhilin demirəm. Onun sözü hədisin şərhinə baxmaq lazımdır, bilmirəm. Yəni hədisin şərhinə baxmaq lazımdır ki, orada yəni duha namazının sonunda və ya duha namazından sonra deyəndə yox, hətta orada indi tərcümədə sonradır, ona baxmaq lazımdır orada. Məsələn, gəlir ki, fi duburi salah. Üzr istəyirəm, dubur, yəni bir şeyin arxasına deyilir. Fi duburi salah deyəndə, məsələn, o cür hədislər ki var, o cür hədislərdə adətən bu ləfz istifadə olunur. Fi duburi salah. Yəni namazın sonunda. İndi o cürbəcür ləfzlərlə tərcümə oluna bilər. Çünki ümumiyyətlə fi duburi salah sözünün özündə alimlər iki rəydədirlər. Ki bu salamlardan qabaq təşəhhüd, yəni namazın sonu bu mənada, yoxsa salamlardan sonra. Yəni bunun özündə eləm alimlər ixtilaf ediblər ki, fi duburi salah deyəndə orada nə nəzərdə tutulur? Aydındır mı? Hə, o baxımdan baxmaq lazımdır ki, o yəni salamlardan qabaq namazın içində varid olan zikirdir, yoxsa salamlardan sonra. Çünki mən belə bildiyim nafilə namazlarda bir dənə vitirdən sonra zikir gəlib. Hə. Subhanal Malikul Quddus, Subhanal Malikul Quddus. Bəli. Yox. Subhanal Malikul Quddus, Subhanal Malikul Quddus, Rabbul Malaikati var ruh. Bəli. Hədis var axı, nafilə namazlarında dəsmanın sonra edilən zikir, Quran oxunanda nafilə namazlarında. Bəli. Yəni, nafilə namazlardan söz zikir gəlib. Müsəlman qalasında gəlib. Yox, nafilə namazlardan sonra yox. O, Aşa radiyallahu anhən hədisidir. İmam Əhməd Müsnədində gələn hədisdir, səhih hədisdir. İki, radiyallahu anhə deyir ki, Allah Rasulu yəni qıldığı namazı, yəni elə olmazdı ki, namaz qıla və qıldığı namazını Quran oxuya və oxuduğu Quranı və bir məclis ola, o məclisi bu kəlmələrlə bitirməyə. Subhanakallahumma wa bihamdik, əşhədu an la ilaha illə ənt, əstəqfirukə və atubu iləyik. Bu, əsasən, dörd yerdə varid olub. Bu üçü, bir də dəstəmazdan sonra. Bu, məsələn, məclisin kəffarəsidir. Başqa hədislərdə də varid olub, Aşə anamızın hədisindən əlavə. Burada həmçinin dəlil var ki, Quran oxuyandan sonra bu zikri eləmək sünnədir. O, sadəqəllahu-l-azim bidəti ki var, hansı ki o bidət gəlib, bu sünnən nə edib? Aradan qaldırıb. Yəni, Quran oxuyandan sonra Subhanakallahumma və bihamdik, əşhədu an la ilaha illə ənt, əstəqfirukə və atubu iləyik demək sünnədir. Hər Quran oxuyandan sonra. Və hədisdə də Aşə anamız deyir ki, elə olmazdı ki, Allah Rasulu Quran oxuya və qirayətini bu zikirlə tamamlamaya. Və həmçinin də namaz. O namaz nafilə və fərz ümumidir. Orada gəlmir nafilə. Ümumidir. Və bu da daxildir eyni ilə salamlardan qabağa. Yəni kimsə istəsə salamlardan qabaq namazını bu zikirlərlə bitirmək, bitirə bilər. Bu sünnədir. Dəlil də bu hədis. Ümumiyyətlə, fərz və ya nafilə fərqi yoxdur. Yəni, namazın sonunda olan zikirlər dörd növdür. Ət-təhiyyat, şəhadətəcən, sonra ikinci gəlir salavat, üçüncü gəlir dörd şeydən Allaha sığınmaq və bir də dördüncü gəlir istədiyin duanı etməyin. İstər sünnədə varid olan, istər varid olmayan. Onlardan birincisi ət-təhiyyatın hükmü nədir? Rukundur. Salavatın hükmü nədir? Rukundur. Düzdür, salavatın hükmündə ixtilaf olub. Və səhih budur ki, rukundur. Dörd şeydən Allaha sığınmaq. Allahumma inni a'udhu bikə minəl azabi cəhənnəm. Əl-hədis. Dörd şeydən Allaha sığınmaq. Onun hökmündə də ixtilaf olub. Əksər alimlərə görə hökmü sünnədir. Və bəzi alimlərə görə hökmü vacibdir. Və Şeyx Albani rəhməllah da bu rəydədir. Dəlil nədir? Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, dörd şeydən Allaha sığındın mı, sonra istədiyini et. Yəni, Şeyx deyir ki, Allah Rasulu
o dört şeyden sonra dua etməyi sənin ixtiyarına bıraxdı. Yəni ondan sonraki duanı ixtiyarı elədi. Bunu yox. Və həmçinin hədisdə əmr formasında gəlməsi hər bir halda ən azından biz deyirik ki, bu sünnədir. Və ondan sonra edilən dualar ki var, o bayaqlar dediyim zikir həmin duanın yeridir. Bəzən onu edərsən və bəzən başqa dualar. Çünki sünnədə həm mərfu olaraq Peyğəmbər sallallahu aleyhi və səlləmin özündən, həm də mövquf olaraq, yəni sahabələrdən nəql olan əsərlərə baxsaq, görərik ki, cürbəcür ləfslərdə dualar gəlir. Məsələn, Allah Rasulü bir sahabəyə öyrədir ki, həmin sahabədə namazdan sonra, yəni dörd şeydən Allaha sığınandan sonra, salamlardan qabaq, məsələn, dua edərdi ki, اللهم أعني على ذكرك وشكرك وحسن عبادتك. Hə. Və ondan artıq səhih sənədlə dualar var olub. Onlardan da birisi budur. Onları cəm etmirsən. Məsələn, burada sual çıxır ki, o sünnədə var olan dualar ki var. Məsələn, səcdədə سبحانك اللهم وبحمدك اللهم اغفر لي سبح قدوس رب الملائكة والروح اللهم لك سجدت وبك آمنت ولك أسلمت uzundur. Və bu kimi dualar. Ondan artıq dua gəlib. Səhih sünnədə var, səcdə üçün və ruku üçün və rukudan qalxanda Rabbi xfirli iki səcdə arası yerində həmçinin salamlardan qabaq təşəhhüddə həmçinin istiftah duası. Ona yaxın istiftah duası gəlib. Təkcə Subhanək Allahım o gəlməyib ki, namaza başlayarkən giriş duası. Sünnə budur ki, bu dualar, yəni sual budur ki, bu duaları və ya bu zikirləri cəm etmək olar, cavab budur ki, yox. Hətta bəzi alimlər bidət görüb və burayı güclüdür. Niyə? Çünki sünnədə bu varid olmayıb və həmçinin bu sünnəyə də müxalifdir. Yəni, biri məsələn, təkbir gətirsin, girsin namaza və istiftah dualarını əzbərləyib. Allahümə bə'id beyni və beynə xatayəyə kəmə bə'addə beynəl məşriq və l-məğrib. Subhanəkə, sonra məsələn, Allahu Akbar kəbiran və elhamdülillahi kəthiran və subhanallah bukratan və asilə Allahumma Rabbə Cəbrail və Mikail və İsrafil, Fatıra Səmavat və Ard, Rabbə Kul və durub o duaların hamısını cəm edib, birləşdirib istiftah duası yerində qiraətdən qabaq oxuya bilər? Yox. Və ya səcdədə gələn bütün zikirləri toplayıb hamısını səcdədə etməsi düzgündür? Yox. Sünnəyə müxalifdir. Dəlil, çünki bu zikirlər sünnədə hamısı ayrı-ayrı yerlərdə varid olub. Yəni, məsələn, sahabə deyir ki, mən eşitdim Allah Rasulü səcdədə bu duanı etdi. Başqa sahabə deyir ki, eşitdim bu duanı etdi. Yəni, bu zikirlər ayrı-ayrı vaxtlarda edilib. Ona görə bu zikirlərin ayrı-ayrı vaxtlarda edilməsi, yəni dəyişilməsi özü sünnədir. Amma cəm edilməsi düzgün deyil. Və Subhanəkədə onlardan birisidir. O təşəhhüddə salamlardan qabaq edilməsi sünnədir. Və sünnə namazlarını qıldıqdan sonra yeri dəyişmək məsələsi var. Yəni, bəli. Mən səhvim isə məlumatım var. O da yəni sünnə namazını qıldıqdan sonra Allahı zikr edib yeri dəyişib həmin yerdə dua bilirsən. Səhvim belə bir şey var. Yoxsa dəyişmək lazımdır? Necə, bir dənə? Yəni, sunma qılınır. Yəni, ikinci sonra, fərzdən sonra qalxıb yerini dəyişir namazda. Həmin yerində yox, başqa yerdə qalmaq. Yəni, fərzi qıldığın, fərzdən sonra zikirlədin. Bəli. Sonram durub sunnə qılmaq. Yox, yox, ehtiyac yoxdur. Yəni, bu bidətdir, yoxsa etiqad vasitəsində bidət? Yox, sadəcə olaraq sünnə nədir? Sünnə budur ki, mütləq iki namaz arasında gərək məsələn zöhürdən qabaq sünnə qılırsan iki rükət, iki rükət gərək bu iki namazın arasını ayırasan ya yervi dəyişməklə ya danışmaqla ya arada bir fasilə verməklə nəsə zikir gəlir necə? O iki sünnənin arasını dəyişmək nəsə zikir eləyib sonra yox, zikir gəlmir sadəcə olaraq sünnədə varid olub ki Yəni, bunları bitişdirməmək. Yəni, arada nəyəsə danışmaqla, sadəcə o yer dəyişməyi də alimlər bu hədisdən götürüblər, istinbatdır və qayda kimi deyiblər ki, ta ki, zöhrün bir sünnəsini burada qıldı və bir addım keçsin sağa-sola, o bir sünnəsini də orada qılsın. Yəni, fərq qoysun arada.
Aydındır. O fərq qoymada necə istəyirsə eləyə bilərsən. Yanındakına danışmaqla və ya arada biraz fasilə verməklə, yervi dəyişməklə. Nəsə də belə yəni. Ki o arada Hə? Yox, o cür bilmirəm, amma hər bir halda yəni belə olmasın ki, belə olmasın ki, belə olmasın ki, namazı qıldın. Əs-salamu aleykum və rəhmətullah. Əs-salamu aleykum və rəhmətullah. Qalxdın, Allahu əkbər girdin. Bu sünnəyə müxalifdir. Aydındır. Belə. Birdəki fərzdən o yer dəyişməyi bu məqamda bəli alimlər deyiblər, o fərqi qoymaq üçün. Amma yoxsa sən fərzi qılıb, sonra oturub orada zikr eləyirsən, sonra durub orada sünnəti qıla bilərsən, əlbəttə qıla bilərsən. Fərzlə sünnə arasında zikr oldu. Bəli, həqiqətən. Bir iki hədisi burada Ayşəmizdən gətirdim. Namaz dəstəmizdən sonra, hədisi hər bir məclisdən sonra bir də namaz qıldıqdan sonra deyəndə Bəs elə, onun bayaqki məsələdir, həmin məsələdir. O tərcümələrdə indi belə, tərcümələrdə belə gəlir ki, namazdan sonra. Amma orada fi duburu salə gedəndə, orada, yəni, bu da başa düşülür, bu da başa düşülür. Və alimlər ixtilaf ediblər bunda. Amma belə, bu məsələdə racih olan budur ki, bu salamlardan qabaqdır. Dəlil nədir? Dəlil digər hədislər. Çünki alimlər baxıblar o Peyğəmbər sallallahu aleyhi və səlləmdən o varid olan dualar və ya sahabələrdən gələn əsərlər görüblər ki, onlar duaları daima təşəhüdün sonunda salamlardan qabaq edirdilər. Yəni, bu hədislərdən ümumi nəticəyə gəliblər ki, Allah Rasulunun zamanında həmçinin sahabələrin örfündə bu var idi. Bu var idi ki, namazda dua namazdan sonra olmur. Namazda dua namazın içində olur. Bunun dəlili bu barədə varid olan onlarla hədis və əsərlər. O ümumi hədislərdən, əsərlərdən görüblər ki, sahabələrin örfündə bu olur. Ki, onlar dua edəndə namazın içində ediblər. Salamlardan qabaq təşəhüddə. Aydındır. Və bu nəticəyə gəliblər ki, bu cür varid olan hədislər ki var, burada da qəsd məhz namazın sonu, içi salamlardan qabaqdır. Və necə ki, Şeyxülislam İbn Teymiyə rəhməhullah deyir ki, şək yoxdur ki, namazın içində edilən dua, namazın çölündə edilən duada nəfsəldir. Namazın içində edilən dua çölünə nəfsəldir. Şək yoxdur. Və ya salamlardan qabaq təşəhhüddə. Dörd rükətdə namazda, yəni fərzdən danışanda, ikinci rükətdən qalxanda təşəhhüdü etirib, tarıb bitirmə, qalxmaq üçüncü rükətdə, yoxsa salamdan sonra qalxmaq. Bunlar səhih hansıdır? Necə başa düşmədim? Yəni, təşəhhüddə, təhiyyətdən sonra üçüncü rükətdə qalxmaq, yoxsa... Məsələn, zöhr namazında? Bəli, zöhr namazında. Və yaxud da ki, salavatdan sonra qalxmaq. Hə, salavat, sən salamlar dedin, onu görə çaşdım mən. Hə. Daha səhih budur ki, yəni alimlərin belə deyək də əksəriyyətinin, ümumiyyətlə fəqihlər içərisində məruf olan, məşhur olan budur ki, təkcə ət-təhiyyət oxuyursan. Hə. Çünki salavata dair açıq aydın nas yoxdur. Açıq aydın, sarih nas yoxdur. Amma ət-təhiyyət barədə var. Hətta sənədində zəiflik olsa belə əməl olunub. Məsələn, və bu hədis, yəni 4 rükətli namazlarda, 3 rükətli namazlarda, 2-ci rükətdə təkcə ət-təhiyyəti oxumaqla əlaqəli hədis həm mərfu olaraq Allah Rasuluna nəql olunub, sənədində zəifliyi var, həm də mövquf olaraq Əbu Bakırdan. Və ləfslərin birində gəlir ki, o 4 rükətli, 3 rükətli namazlarda, 2-ci rükətdə təhiyyəti oturanda elə otururdular ki, bir yanar közün üzərində oturmuş kimi. Çox atırmırdılar. Tez dururdular. Bu hədis sənəd yönündən zəif olsa da, bayaq dedim, yəni bu mərfu hədisi dəstəkləyən, ona şahid olan, qüvvətləndirən sahabə əsərləri də var. Ona görə alimlər tərəfindən, demək olar, əksər alimlər tərəfindən bu rəy qəbul görüb. Aydındır. Ümumiyyətlə, var bu hədis elmində ki, ola bilsin hədis zəifdir, amma əməl olunur.
Bəzən olur hədis səhihdir, amma əməl olunmur. O məsələnin fikri. Məsələ İmam Tirmizi rahmehullahın sünənində o İmam Tirmiziyə xas istilahlardandır. Yəni İmam Tirmizi rahmehullaha xas istilah deyəndə yəni o mənada yoxdur ki, İmam Tirmizidən başqa bunu heç kəs istifadə etməyib bu terminləri. Sadəcə İmam Tirmizidən qabaq bunu istifadə edən olmayıb. İlk dəfə İmam Tirmizi ilə məşhurlaşan terminlərdir, istilahlardır. Onlardan birisi də budur ki, məsələn, müəyyən hədisi gətirir sünənində. Hədisin axırında özü deyir ki, məsələn, hədə hədithun daif, qarib, zəifdir və sonra deyir ki, əməl isə bu hədisin üzərindədir. Fəqihlərin əməli isə bu hədisin üzərindədir. Yəni, hədis zəifdir, amma əməl bu hədisin üzərindədir. Və bir də görsən, tam əksinə, elə gəndə İmam Tirmizidən misal gətirək, deyir ki, mənim sünənimdə, bu sünən kitabımda olan bütün hədislərinə əməl olundu. Səhih, zəif, həsən, iki hədisdən başqa. İndi iki hədisi zikr edir, ikisi də səhih hədisdir. Və iki hədis səhih Müslimdə də gəlir. Və İmam Tirmizi rəhməhullah deyir ki, bu iki hədisi tərk olunmasında, yəni bu iki hədislə əməl olunmamasında ittifaq olundu. Məsələn, tutaq ki, amma hədis səhihdir. O iki hədisdən birini qeyd edəcəm. Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, şərab içən hökmü nədir? 40 dənə şallaq. Birinci dəfə onu şallaqlayın. İkinci dəfə də şallaqlayın. Üçüncü dəfə də dördüncüdə öldürün. Dördüncüdə öldürün. Hədis də səhihdir. İmam Tirmizi rəhməhullah deyir ki, hədis səhihdir. Bu hədislə əməl etməyin tərk olunmasında ittifaq olundu. Sünənimdə olan bütün hədislərlə əməl olundu bu hədisdən başqa və orada başqa hədisi də qeyd edir. İndi sual, hansı alim deyib ki, və ya hansı məzhəbdədir, Hənəfi, Şafi, Məliki, Həmbəli, yəni fikhi məzhəblər və hansı alim, hansı fəqih deyib ki, tutaq ki, həd cəzası olaraq şərab içən dördüncü dəfədə öldürülür, hədis səhihdir. İbn-i Useymin rəhməhullah deyir ki, bu hədisin hökmü nəsx olub? Nə ilə? İcma ilə. Yəni, necə? İcma, alimlərin icması hədisin hökmünü nəsx edib? Yox. Sadəcə olaraq bu hədisin hökmünün nəsx olunduğunu biz icma ilə bilirik. Yəni, bu hədis ki var, səhih hədis, bu hədisdə olan hökm ki var, bu hökmü nəsx edən dəlil olub, o dəlil bizə çatmayıb. Bəs bizə bu hökmün nəsx olunduğuna dair gəlib çatan dəlil nədir? Alimlərin icması. Biz bu icmadan bilirik ki, bu hədisin hökmü ləvq olub. İcma ilə yox, çünki icma nəsx edə bilməz. Lakin icma o nəsxə dəlalət edə bilər. Fərqi bildiyiz? Və budur. Bəli. Amma bəzi alimlər deyib, məsləhə, məfsədə babından əməl oluna bilər. Və bu var. Yəni necə? Şəriət ölkəsidir. Hakim, qazı məsləhədən bilsə, müəyyən bir fərd barədə qayda qoymadan bunu tətbiq eləyə bilər. Cəmiyyətdə o adamın fəsadını aradan qaldırmaq üçün. Bu hədisi tətbiq edə bilər. O da məsləhəyə bağlı bir şeydir. Amma belə alimlər ittifak ediblər ki, hədislə əməl olunmur. İcma nəsx etməyib, amma icma bu nəsxə dəlalət edib. Və ya bunun tam əksinə, sünnədə varid olub ki, məsələn, biri sənə desə ki, Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuh. Ona daha gözəli ilə, necə ki, ayədə gəlib, misli ilə və ya daha gözəli ilə qarşılıq verin. İndi biri
Əs-səlamu aleykum və rəhmətullah desə, bunun misli və rəhmətullah daha gözəli o barakatu əlavəsidir. Ona görə sələflər bəyənməzdilər. Salama Əs-səlamu aleykum və rəhmətullahi və barakatuh ləfsi ilə başlamağı. Ki, sənə cavab verənə orada əl yeri qoyasan deyə. Amma biri indi gəldi, dedi ki, Əs-səlamu aleykum və rəhmətullahi və barakatuh. İndi sən ayəyə görə daha gözəli ilə ona qarşılıq vermək istəyirsən. Nə deyəcəksən? Hədis olaraq, əlimizdə hədis var. Və aleykum əs-səlamu və rəhmətullahi və barakatuhu və məğfirətuhu. Və Allahın məğfirəti. Ya da ki, özündən içtihad edəcəksən ki, və hidayətuhu və inayətuhu nəsə. Ya da zəif də olsa hədisə əməl edəcəksən. Məsələn, hədis məsələsində ən mütəşəddid olan alimlərdən birisi Şeyx Albani. Zəif də olsa bu hədis nə əməlləyir? Özü tətbiq edirdi, özü də əməlləyirdi və tövsiyə də edirdi. Niyə? Çünki fikir ver, hədis zəif olsa da onun şahidi nədir? Quran ayəsi. Və Allahın kəlamından böyük şahidlik var? Yox. Fikir versən, məqama bax. Bir məqamda hədis səhihdir, əməl olunmadı. Bir məqamda hədis zəifdir, amma əməl olundu. Təbii ki, bu mütləq qayda kimi bunu götürməyin. Bunun qaydaları var. Yəni, harda tərk olunur, tutaq ki, zəif hədisinə əməl olunanda orada qərinələr var. Hansı ki, onu qüvvətləndirən, məsələn, indi zikirlədim, tutaq ki, Allahın kəlamı Quran ayəsidir. Bunu qüvvətləndirir, buna şahiddir, dəlildir, buna əsasən edilir. Və belə. Və ya məsələn, əuzu billahi istəazəni götürək. Əuzu billahi minə şeytanir racim. Əuzu billahi səmiil alimi minə şeytanir racim. Əuzu billahi minə şeytanir racim min nəfxihi və nəfsihi və həmzi. Əuzu billahi səmiil alimi minə şeytanir racim min nəfxihi və nəfsihi və həmzi. Son üçünü çıx, ən birinci ki var, əuzu billahi minə şeytanir racim. Allah Rasulundan səhih sənədlə varid olmuyor. Bu barədə varid olan mərfu hədislər zəifdir. Niyə tətbiq olunur? İndiyənəcən kimdənsə eşitmisizmi ki, desin ki, əuzu billahi minə şeytanir racim demə. Yəni, səhih sünnədə varid olan, necə ki, İbn-i Qeyyim rəhməllah deyir, ya əvvəlinə əlavə var, ya axırına. Əvvəlinə əlavə, səmi'il alim, axırına min həmzihi və nəfsihi, ya da hər iki əlavə ilə gəlib. Amma əlavəsiz gəlməyib. Səhih. Amma əməl olunur. فَإِذَا قَرَأْتَ الْقُرْآنِ فَاسْتَعِذْ بِاللَّهِ مِنَ الشَّيْطَانِ الرَّجِمِ ayəsinə görə. Aydındır. Və belə. Bəli. Ona görə alimlərin istilahları var. Məsələn, alimlər deyirlər ki, hədis zəifdir, lakin əməl bu hədisin üzərindədir. Bu istilah var. Məsələn, tutaq ki, sütrə əvəzi yerə xət çəkmək. Biri var, əlində taxta nəsə olsa batırarsan, heç nə yoxdur, yəni barmağınla xət çəkmək. Bu hədis zəifdir. Əməl olunur. İndi sən təsəvvür elə bir yerdəsən ki, sütrə qoymağa heç nəyin yoxdur. Sən buna əməl etməsən, onsuz da bundan başqa sənin edə biləcəyin heç nə yoxdur. Heç olmasa, önündə barmağınla xət çəkib, yəni niyyətində onu özün üçün nə götürürsən? Sütrə. Və bu zəif hədisi neynədin? Əməllədin. Onsuz da bu məqamda sən edə biləcəyin başqa bir şey də yoxdur. Aydındır. Ona görə alimlərin istilahında var bu. Deyirlər ki, hədis zəifdir, lakin əməl bunun üzərindədir. Və ya, məsələn, alimlər deyirlər ki, hədisin sənədi zəifdir. Fikir ver, necə ayrılırlar? Yəni, demək ki, hədis zəifdir və demək ki, hədisin sənədi zəifdir ayrı-ayrı şeylərdir. Və ya bəzən deyirlər ki, hədisin sənədi səhihdir. Yəni, hədisin sənədi səhihdir. Hədis səhihdir, ayrı-ayrı şeylərdir. Çünki olub bilir ki, hədisin sənədi səhih olur, mətin səhih olmur. Hədisin mətni münkar olur. Amma sənəd səhihdir. Və ola bilər tam əksinə.
alimlər deyirlər hədisin sənədi zəifdir, mətni, hədisin mətni, mənası səhihdir. Aydındır, yəni ayrı-ayrı şeylərdir bunlar. Bəli. Allah razı olsun. Çünki bilər, ayaqqabının qabağı da sağlar qalması var edə. Qadağa gəlibdir mi? Qoy qalsın bu, məsələ qoy qalsın. Bir de qadaş o sütun məsələsində. Daşda sütunə qoymaq olar. Sütrə hər şey olar. Niyə görə daşı soruşdun? Niyə görə soruşdun? Çünki bir yerdə qardaş daşı sütrə olaraq qoydu. Mentemi yerdən bir nəvi getirdi ki, daşdan sütrə olmaz deyə. İbadət olunur deyə. İbadət olunur deyə. Yəni, dəvi İbn Teymiyyə də yəni getirdi. Valla ona baxmaq lazımdır. Əsr demədi. Yəni, ona baxmaq lazımdır ki, belə... yəni amma belə o barədə nəhi gəlməyib. Yəni sütrə hər şey qoyula bilər. O şeylərə ki məsələn nəhi gəlib tutaq ki qabaqva odu sütrə qoyma. Qabaqda tonqal qalanıb sütrədir deyib oda qarşı namaz qılma. Çünki bu nəhi gəlib. Amma daş barədə nəhi gəlməyib. Ola bilsin orada müəyyən məqamda ola bilsin. Hə etmərsən bunu. Qıraqdan kimsə baxır, başqa şey başa düşər. Sən kubiku qoymuşsan, ona səcdə edirsən. Məsələn deyirəm, ha. Ola bilsin, bu məqamda deyilən sözdür. Amma belə nəhi gəlməyib. Aydındır. Çünki qadağan o deməkdir ki, əxi, qadağan. Yəni, qadağan odur ki, yəni, məsələn, bayaqlar dediyin məqamda, tutaq ki, elə bir yerdəsən ki, yəni, o əvvannul qalib deyirlər, bir 70-80% bilirsən ki, sən bu kubiku qabaqva qoyub ona doğru səcdə etsən, cəmaat elə biləcək ki, sən kubika səcdə edirsən. Bu şübhəyə düşməsinlər deyənə, bu şübhəni aradan qaldırmaq üçün sən orada məsləhə babında bunu edə bilərsən, tətbiq edə bilərsən, amma bunu qayda kimi qoysaq, gərək onu burada da tətbiq edəsən. Buna da dəlil lazımdır axı və bu da nəhi gəlməyib. Amma od elədir ki, bu nəhi gəlib hər yana aiddir. Həyətində, tək qılanda, cəmaat içində fərqi yoxdur. Bağlı oldu. Bağlı şərait, məsələn, qışda burada soyuqda peşlər olur. Bağlı da odur görsəniz, sadəcə məsələn... Yox, ona aid deyil. Ona aid deyil, amma açıq olsa aiddir. Ona aid deyil. Bir də pərdə sütürə götürmək olur, çünki yerə çəkməyən pərdə. Götürmək olar. Yəni, məsələn, tutaq ki... Bu ortada bölmək üçün deyil, yerə də çəkmək. Hə. Orada pərdə divar hökmündədir. Pərdə divar hökmündədir. Vəssalam. Belə şey yoxdur ki, tutaq ki, mən stolu, məsələn, bunu sütrə qoya bilərsən, bilərsən. İndi bunun yerinə birləşmək, belə bir şey yoxdur. Sütrə odur ki, elə bil ki, səninlə, sənin qabağından keçəcək adam arasında bir maniyə. Bu məqamda pərdə nədir? Divar hökmündədir. Vəssalam. Və belə. Və sütrənin hökmü nədir? Sual verilsə. Sütrənin hökmü nədir? Vacibdir, sünnədir. Nə oldu da? Vacib. İnşallah sütrənin hökmü vacibdir. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm daima sütrə qoyub, daima əməl edib, qoyulmasını əmr edib, təkid edib və heç vaxt da tərk eləməyib. Və o hədisdə ki, gəlir İbn Abbasın rəvayətindəki Allah Rasulunu gördüm bir dəfə. Qabağında, önündə divar olmadan namaz qıldı. Bu hədisi gətirirlər dəlil kimi ki, yəni sütrəsiz qıldı. Və bunu dəlil gətirirlər ki, deməli sütrə müstəhəbdir, vacib deyil. Bu istinbat, hansı ki, buna qarşı, buraya qarşı olan alimlər cavab veriblər ki, orada buna dəlil yoxdur. İbn Abbas deyir ki, gördüm Allah Rasulu yəni önündə divar olmadan namaz qıldı. Çünki adətən sütrə o vaxtı divara doğru, məscidin divarı və ya nəyəsə də o. Amma önündə divarın olmaması bu o demək deyir ki, qabağında nəyəsə yox idi. Sütrə yox idi. Aydındır. Və belə. Şəhərdə yerə getmişsən, cəmaat çoxdur, həmçəmədi. Qılırsan, həmçəmədə qabağındakı getdi, sütrə olmur. Onda... Həmin halda bax vəziyyətə. Əgər
Məscidin divarına doğru çox məsafə var, az. Çox deyək. Ola bu məsələdə iki rəy var. Onlardan birincisi budur ki, namazı qılırsan. Yəni, tamamlayırsan. Və ehtiyata uyğun olan da budur. Niyə? Çünki məsələ qayıdır əslə. Çünki sən namaza başlayanda üstürə götürmüşdün. Məsələ qayıdır əslə. Ona görə indi o durub getdisə, yəni, belə deyək, o məsuliyyət səndən götürülür deyə, alimlərin əksəriyyətinin dediyi budur. Hətta demək olar, buna müxalif mən alim bilmirəm. Bəzi alimləri çıxmaqla və onlardan da birisi Şeyx Albani Rahimullahdır. Şeyx Rahimullah deyib ki, gəlməlisən. Sütrəyə doğru məsafə nə qədər uzun olsa da və buna da dəlil sahabələrdən birinin əməlini gətirib ki, dəvəni sütrə kimi qoymuşdu qabağına və səhv etməmişsə əsərdə gəlir ki, yüyənindən də tutmuşdu və qılırdı. Dəvə başladı hərəkət eləməyə və gedə-gedə o da gedirdi. Tərkiləmirdi. Və namazını bu cür qıldı. Şərt kimi ki, önə gelməyə? Məsələn, mənim sağlamda... Aydındır. Əgər az olsa, eyb etməz. Necə? Necə iki addım? Eyb etməz inşallah, eyb etməz. Arxaya çəkilmək olar, sütürə arxaya çəkilib, arxadan qısa. Qısa olsa da, yəni çox bizə o namazda o problem nədir, niyə görə alimlər onu icazəli görməyiblər? Sadəcə Şeyx Albani Rahimullah bunu deyib əlində bu əsər olduğuna görə. Deyib ki, sahabənin əməli, yəni bu məsələdə hüccət kimi, dəlil kimi götürüb. Amma fikri qaydalar baxımından, yəni namazda, namazdan olmayan çox hərəkət namazı pozur deyə, bu da namazda, namazdan olmayan artıq və çox hərəkət sayıldığına görə, mən ona görə soruşdum məsafə nə qədədir. Bu qaydaya görə, bu qayda üzərində də ittifak olunub. Yəni, bu qaydada ixtilaf yoxdur. Yəni, kimsə namazdan kənar, namazdan olmayan artıq hərəkəti çox eləsə, namaz batildir. Sadəcə olaraq, o artıqda alimlər ixtilaf ediblər ki, onun həddi nədir? Və racıq olan budur ki, bu örfə qaydır. Hətta bəzi alimlər gözəl bir misal gətiriblər. Deyiblər ki, məsələn, sən namazdasan, O namazdan olmayan o artıq hərəkəti elə miqdarda edirsən ki, qıraqdan baxan elə zənn edir ki, sən namazda deyilsən. Yəni, namazda, namaza aid olmayan hərəkət edirsən axı. Qıraqdan baxan elə bilir ki, namazda deyilsən. Yəni, ona elə gəlir. Belə bir hal olsa, yəni, örfə qaytar da məsələni bir növ. Və ya namaz qılanın özü, bunu namazda özü hiss eləsə ki, Belə deyil, ağın çıxartdı artıq, namazı tezdən qılmalıdır, çıxmalıdır namazdan. Çünki namaz batildir, onda ixtilaf yoxdur. Və məsələ bu məsələyə qayıdır ki, bu halda da namazdan olmayan hərəkət olduğuna görə və artıq olduğuna görə, buna görə alimlər deyiblər. Deyiblər ki, elə ən salamatı və ehtiyata uyğun olan da budur ki, olduğu yerdə qılsın. Çünki onsuz da onun hökmü əslində qayıdır da, onsuz da əslindən, namazın əvvəlindən, Sütürə götürmüşdü, belə. Necə? Hündürlük həddi. Hündürlük həddi birdirsək. Yəni, bu bəyənləndi. Amma tutaq ki, olmasa belə, biraz az olsa, bu eyb etməz. Əsas oldu ki, sütürə, yəni, bilinsin ki, bunun qabağında nə isə var. Yəni, belə deyil ki, telefonu qoyum. Yox. Yəni, qabağında bilinsin ki, nə isə var. Yəni, hətta onunla, onun namaz qılanın qabağından keçəcək adam arasında bir maniyə yaratsın. Yəni, bu maniyəni yarada bilsin. Yoxsa kimsə telefonunu qoyub qabağına, sənin qabağından keçən heç görməz telefonu təpi vurub keçər. Yəni, bu namaz qılanla onun qabağından keçən arasında bir maniyə deyil.
Amma sən məsələn bir də stol qoysan, bu maniyədir. Aydındır bu belə. Sütürənlə namaz qılan arasında məsafə nədir? Hər bir halda namaz qılan sütürəyə yaxın durmalıdır. Bəzi hədislərdə gəlib ki, bir qoyun keçəcəyi qədər yəni Allah Rasulu sütürəyə elə yaxın dururdu ki, onunla divar arasından bir qoyun keçəcəyi qədər. Yəni bu mütləq deyil, mütləq qayda deyil. Sadəcə bu hədisdən məqsəd nədir? Məqsəd odur ki, yəni Allah Rasulu sütürəyə bu qədər yaxın olardı. Və elə sütürədə də əsas məqsəd budur. Yoxsa mən sütürə qoyacam və sütürədən 3 metr arxada namaz qılacamsa, bu ümumiyyətlə sütürə deyil. Çünki sütürə namaz qılanın önündə olmalıdır. Ki, hətta səninlə o namaz qılanın önündən gəlib keçənlər arasında bir maniyə olsun. Ona görə bacardığın qədər sütürəyə yaxın durursan və ümmi alimlər arasında belə deyək, qəbul olunan rəy budur ki, o insan belə deyək də sütürə olur, insan səcdə etdiyi yer ki var, həmin yerdən biraz qabaq. Aydındır? Hə, biraz qabaq ki, insan rahat səcdə edə bilsin. Belə. Ya və bacardığı qədər sütürəyə yaxın durur. Bayram axşamı deyilən bir şey var, Ramazandan bir gün qabaq yesirəmlər və yaxud qurban bayramı bir gün qabaq, evdə məsəl üçün sürə vəzətmək, sürə vəzətmək, qurban bayramı, bayram axşamı deyilən bir şey Yox, bayram axşamı, məsələn, Ramazanda niyyətdə var. Çünki sən niyyəti axşamdan edirsən və ya sübdən, yəni fəcirdən qabaq edirsən də niyyət bu olmalıdır, bu heç. Amma bizdə, yəni şəriətdə bayram, hansı ki demirsən bayram süfrəsi, o bayram namazından sonra edilir. Düzdür, belə götürsək, bayram axşamıdır. Çünki birinci gecə gəlir, sonra gündüzü gəlir də, düzdürmü? Məğribdən sonra yeni gün gəlir. Birinci günün axşamı gəlir, məsələn, dünən axşam məğribdən sonra zilhiccə girdi, zilhiccənin gecəsi. Bu gündə gündüzüdür və məğribdə bitir. Düzdür mü? Bu mənada deyə bilirsən, bayram axşamıdır. Amma bayram olaraq keçirmək bu bayram namazından sonradır. Belə. Bir də bayram günü. Yəni, bayram axşamı, bayramı qeyd eləmək icazəli deyil, düzgün deyil. Yəni, şəriəti müxalifdir. Namaza yemək yemək edir, bayram namazı. Bu sünnədir. Elə ki, Ramazanda tam əksidir də. Ramazanda, çünki oruz tutursan deyə, 30 günü, 29 gün oruz tutursan deyə, bayrama yəni göstər, həm özün üçün, həm yəni göstərsən ki, mən artıq oruzlu deyiləm. Ona qədər nə isə yiyib gedirsən. Hə. Amma qurbanda isə əksini eləmək sünnədir. Yiyib gedir, qurban kəsəndən sonra qurban çıxartmaq. Bəli. Namazı qılırsan görürsən ki, arxanda məsələn bidət edir. Namazı qılır, sən də tələsirsən, məsələn 400 kət qılır. On gedə bilərsən, yoxsa gözlənir. Niyə görə dedim bidət əhlidir? Yəni, yox, ona görə, yoxsa uzun qıldığına görə? Uzun qıldığına görə, uzun qıldığına görə. Həm də sütrə qıldığına görə. Yəni, tanınır ki, bu kimdir? Məsələdə gülləri tanıq qalandır, sufi demək və yaxud ki, nurcu demək və yaxud bu əməllər... Yox, mənim sualımda məqsəd odur ki, tutaq ki, yəni o sütürə götürmür deyənə bu sualı verirsən də, yoxsa məsələn, sütürə götürən birisi olsaydı oturacaqdın. O bilmirəm, bilmirəm o, Allah bilir, bilmirəm. Şeyx, hədis səhihdir mi? Yalmasam belə ki, elə bilsək ki, namaz qılanın qabağından keçmək 40 il. Hədis səhihdir, bəli. Abu Hüreyrənin rəvayətidir. 40 il gəlir, 40 il. O hədisdə 40 gəlir, il, həftə, ay gəlmir. Hədisdə 40 gəlir. 40 ay ola bilər, 40 il ola bilər, Allah bilir. Hədis səhihdir, bəli. Ümumiyyətlə, sütürə barədə varid olan dəlillərə baxsaq, Məsələn, adam təəccüblənir. Bir sütürə barədə, bir də təhiyyə namazı barədə. Təhiyyə. Təhiyyətül məscid. Alimlərin əksəriyyəti, yəni say hesabı ilə götürsək, həm təhiyyə namazına, həm sütürəyə
müstəhəb deyiblər, vacib deməyiblər. Amma hədis əhli və bəzi hədisçilər, xüsusən hədis əhlindən olan alimlər həm təhiyyə namazını, həm də sütrəni vacib görüblər. Və hədislərə baxsaq, doğrudan da baxırsan təhiyyə barədə və ya sütrə barədə o qədər şiddətli dəlillər var da olub ki, yəni buna vacibdən başqa bir hökm verə bilmirsən. Aydındır. Hətta o dərəcədə ki, kimsə gəlib keçmək istəsə ona mane olmağın, israr eləsə hətta onunla savaşmağın. Təsəvvür, namazdasan, bayaqlar dediyim qaydanı xatırlayın, namazda artıq hərəkət eləmək məsələsi var. Bu istisnadır. Bu namazı pozmayacaq. Yəni, hətta onunla israr eləsə, yəni itəliyirsən, qoymursan keçməyə, səninlə sütürən arandan keçirsə, yəni baxırsan ki, bu səviyyədə dəyər verilib. Və ya məsələn, namaz qılanın önündən, yəni sütürənin qabağından yox, yəni sütürə ilə sənin arandan və ya sütürə qoymasan belə, namaz qılanın önündən qadının, qara itin və uzun qulağın keçməsi. Namazı pozur. Yox, bunlar hamısı aiddir sütürə olmasa və ya sütürə nə sənin arandadır. Çünki sütürədən o yenə keçsə, burada problem yoxdur. Elə sütürədə hikmət nədir? Sütürədə fayda nədir? Budur da. Sütürədə fayda budur ki, sənin qabağından kimlərinsə keçməsinə maniyə. Ki, rahat namazı qılasan. Aydındır. Amma belə halda namaz qılanın qabağından uzun qulaq, qara it və qadın keçsə doğru rəyə budur ki qadın, yəni ərkənlik yaşına çatmış hə namaz batildir namazdan çıxıb tezdən namazı girməlidir namazı tezdən qılmalıdır indi heyvandır, gəldi, keçdi maniyə ola bilmədi qadını qaytarsan məsə namazda namaz batildir adıcaq Yox, namaz batil deyil, yəni maniyə belə eləmək olar, görsə çəkilər, amma olsa birdən keçsə, namazdan çıxıb tezdən qılırsan. Hə? Yox, yəni əl vurmursan da, sadəcə olaraq hiss edirsən ki, gəlir, çalış olmasın, olmasın. Qabaqcadan, məsələn, əl eləyib, yəni əl uzatsan, məsələn, görsə... dayana bilər və ya dayanma ehtimalı böyüdür. Ola bilsin, keçir. Fərqində deyil ki, sən namaz qılırsan. Hə? Əlbi görsə, ola bilsin, dayana. Amma hər bir halda birdən keçsə, namaz... yox, məhz bu üçünə gəlib hədis. Hədis də səhiydir. Dəyisə belə bir şey varmı ki, namaz batildir? Yox, namaz batil deyil. Qadına əl deyəndə, qadına əl deyəndə dəstəmaz pozulmur. Yox, sütürə yox. Nə qədər qabaqda? Əgər namaz qılanın önündə sütürə olmasa, bu belə deyil ki, məsələn, biri məscidin ortasında durub, məscidin divarına can 50 metr məsafə var. Kimsə o 50 metri o tərəfdən keçə bilməz. Keçə bilər. Yəni, bu deməkdir ki, sən məscidin ortasında durub məscidi iki hissəyə bölmüsən. Yox. Orada namaz qılanın qabağı deyəndə, məsələn, belə deyək də, 3 dirsək. Məsələn, belə götürək. Lordlu, məsələn, 1-2 metr. 1-2 metr. Metr yarım, 2 metr. Təxmini metr yarım, 2 metr məsafə. Hə, birdən o məsafədən o tərəfə, 3 metr, 4 metr, 5 metr o tərəfdən keçsə, O, ümumiyyətlə, namaz qılanın önündən keçmək sayılmır. Keçə də bilər. O, 40 il, 40 ay gözləməyə də girmir. Kim istəsə keçə bilər. Niyə? Çünki sən keçəndə namaz qılanın önündən keçmədin ki. Sən adi yoldan keçdin. Namaz qılanın önü anlayışı, o dediyim metr yarım, 2 metr. Aydındır. Təxminiyyən də metr yarım, 2 metr məsafədən belə. Biz bu 40 Bəzilərdə deyirdik ki, bu hədislərdə 40 milyon gəlir. Bu hədislərdə 40 milyon gəlir. 70 milyon, 2 çoxluq əlavə. 40 milyon. Yəni, bu göstəmək? Bəzi hədislərdə var, yəni 40 milyon gəlir. 40 milyon gəlir. Yox, belə hədislərdə
40 belə çox varid olmuyor. Məsələn, bir dənə bu hədisdir yadımda olan, indi başqa hədis xatırlaya bilmirəm. Hə, hikmətini Allah bilir. Amma belə hədislərdə əsasən varid olan, hansı ki, İbn-i Qeym rəhməllah da bunu deyir, 7 rəqəmidir. Quran, sünnədə, yəni Allah subhanı göyləri 7 qat yaratması, yeri və 7 rəqəmi ilə əlaqəli və şək yoxdur ki, bunda hikmət var. Yəni, məhz nə üçün bu 7 rəqəminin tutaq ki, ətrafında dolanır və s. Bəzi alimlər işləyiblər bu mövzuları və bu mövzular da istadi məsələlərdə, qeybi məsələ olduğuna görə var belə şeylər. Allah bilir doğrusun. Şeyx Muhammed rahimehullah fiqhdə bəli, Hənbəli fiqhində olub. Və Hənbəli məzhəbində olub. Ona görə namazla əlaqəli kitabında namazın qılınma formasında şeyx özü zikr edir ki, təkbir gətirəndən sonra sağ əl, sol əlin üzərində namazda əllər göbəkdən aşağı bağlanır. Çünki namazda əllərin göbəkdən aşağı qoyulması həm Hənəfi məzhəbində, yəni bilinən budur, həm də Hənbəli məzhəbində İmam Əhməddən nəql olunmuş üç rəydən birisidir. Bir rəyə görə göbəkdən yuxarı, bir rəyə görə göbəkdən aşağı, bir rəyə görə də ixtiyaridir. Lakin məzhəbin özündə məşhur olan göbəkdən aşağıdır. Və Şeyx Muhammed ibn Abdülvahab da onu gətirir. Bu özü də dəlildir ki, biz vahabi deyilik də. Yəni, Şeyx Muhammed rahimahullaha tabi deyilik. Yəni, o kitabında deyib ki, biz namazda əllər göbəkdən aşağı bağlanmalıdır, amma biz namazda əllərimizi sinədə bağlayırıq. Yəni, Şeyx Muhammedin o sözü bizim üçün nə isə bir şey kəsb eləmədi, bizdə nə isə dəyişmədi. Bu, adi misaldır və yaxşı misaldır. Aydındır. Amma belə şeyx özü Hənbəli məzhəbində olub. Ümumiyyətlə, Şeyx Muhammed, bunu Şeyx Albani Rahimallah da deyir, yəni Şeyx Muhammed ibn Abdülvahab, yəni fiqh elmində, hədis elmində, yəni fəqih, yəni mühəddis olmayıb ki, bu, bunun ixtisası olsun. Məsələ, İbn Useymin fəqihdir, bu əsrin fəqihidir. Şeyx Albani bu əsrin Nəinki mühaddisi? Mühaddislərinin imamıdır. Bu əsrin hədis əhlinin imamıdır. Şeyx Muhammed belə olmuyor. Şeyx Muhammedin əsas, belə deyək, onun dəvəti xüsusən bu əqidə ilə tohid dəvətinin yayılması şirkə qarşı və bidətə qarşı sünnənin yayılması əsas bunun üzərində qurulub. Hə, yoxsa Şeyx Muhammedi yəni bir fəqih kimi, yəni bir mühaddis kimi belə tanınmayıb. Bu, o demək deyil ki, hədis elmindən, fiqh elmindən yoxsun olub. Yox, alim olub. Lakin Hənbəli fiqhində olub. Belə. Dəlilə nə getirmək? Yəni, ki, məsəbin yəni, dəlilə necə? Bir dəqiqə bir toplum gənclər var ki, Firdosu olur, başqa olmalı, onlara gedir. Hamısı, gəlsin, görsən, qardaşlarımızla, saxtalamızı, göbəkdən şəhərdə var. Dəlilə getirilən Muhammed ibn Abdülvahabı, şeyh, İbn Teymiyyə və Əhməd ibn Hənbəli məsələlində olan bütün... Birincisi, yox, onlar qatıb qarışdırıblar. Yəni, ona qalsa, yəni, belə rəyə qalsa, yaxşı, mən İbn-i Qeymi gətirim. İbn-i Qeymi rəhməhullah deyir ki, Peyğəmbər sallallahu aleyhi və sələmin namazından danışır və gətirir ki, əllər sinədə bağlanmalıdır. Belə də deyir, yəni aləssadır. Yəni, göbəkdən yuxarı zad yoxa. Əllər sinədə bağlanmalıdır. İbn-i Teymiyyənin tələbəsi, Hənbəli, yəni usulda. Nə olsun? Necə olacaq? Sən deyəcəksən, Şeyx Muhammed deyib ki, göbəkdən aşağı, mən də deyəcəm, İbn-i Qeym deyib ki, ondan da ələm idi. Sinədə. Yəni, ümumiyyətlə, alimin sözü ilə hüccət gətirilməz. Alimin dəlili ilə hüccət gətirilir. Yəni, sən deyirsən ki, Şeyx Muhammed, mən də deyəcəm İbn-i Qeyyim. Sən deyirsən filan kəs, mən deyəcəm filan kəs. Bu, yəni, yarış eləmirik ki, 1-1, 2-1, 3-1. Dəxli yoxdur.
Nə qədər fikri məsələlər var. Elə bayaqla dediyim, o namaz qılanın önündən uzun qulağın, qara itiyin, qadının keçməsi məsələsi. Alimlərin 90% deyir ki, namaz pozulmur. Bütün şafi fəqihləri, hənəfi fəqihləri, məliki fəqihləri, hətta həmbəllərin bir qismi namaz pozulmur deyir. Bəli, alimlərin 90%. Amma heç nə dəyişmir. Açıq aydın nas var, açıq aydın dəlil. Sadəcə o alimlər o hədisi necə təvil edirlər? Onlar demirlər hədis zəifdir. Deyirlər hədis səhihdir. Sadəcə bağlayırlar buna ki, yəni bu hədis ona dəlalət edir ki, namaz pozulmur, sadəcə olan namazın savabını aparır. Dəlil Abu Davudun sünənində rəvayət olunan bu hədis. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, namazı heç nə kəsə bilməz. Namazı heç nə poza bilməz. Və bu hədis özü zəifdir. Bu hədis özü zəifdir. Bütün hədisçilərin ittifaqı ilə. Yəni, alim çoxluğu ilə məsələ götürülmür. Və məsələn, dəvə ətinin dəstəmazı pozub-pozmaması məsələsi. Alimlərin, fəqihlərin 90%-dan çoxsu deyib ki, dəvə əti dəstəmazı pozmur. Bir dənə həmbəli məsəbindədir ki, dəvə ətinin dəstəmazı pozmazı və səhih olan da budur. Biz baxmadıq, şafilər, məliklər, həmbəllər, cümhur, alim buna müxalif deyir. Baxılır dəllə, sahabə gəlib Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşur ki, ey Allahın rəsulu, qoyun əti yirik, açıq aydın sarih, dəlildir və səhihdir, səhih müslimdə gəlir. Qoyun ətindən ötürü dəstəmaz alaq, Allah rəsulu deyir, ehtiyac yoxdur. Bəs dəvə ətindən ötürü deyir, bəli, dəstəmaz alın. Və bu bir hədis deyil. Bu cür nə qədər hədislər? Və əks tərəfin dəlillərini də bilirik. Və heç biri bu dəlilləri qüvvədən salacaq səviyyədə deyil. Yəni, demək istədiyim budur ki, məsələ bir alimdə və ya alimlər çoxluğunda deyil. Məsələ dəlildədir. Aydındır. Bu məsələ də həmçinin. Peyğəmbər sallallahu aleyhi və səlləmdən sabit olan namazda əllərin sinədə bağlanmasıdır. Və bunun əksinə dəlalət edən bütün hədislər, bütün hədis alimlərinin ittifaqı ilə zəifdir və münkərdir. Yəni, məsələn, namazda əllərin göbəkdən aşağı bağlanmasına dair olan hədisləri götürsək, Ənəsdən, Əlidən, Abu Hüreyrədən rəvayət olunan hədislər, hədis alimləri bu hədislərin zəif olmasında, səhih olmasında ittifaq ediblər. İttifaq. Aydındır. Həm də məsələ bu məsələ deyil. Yəni, bizim davamız bu dava deyil. Məsələ bu olsaydı, dərd yarı. Problem bu olsaydı, bizim davamız bu deyil. Yəni, kimsə göbəkdən aşağı bağladı, sinədə bağladı. Bundan qabaq dağ boyda problemlər var. Dağ boyda problemlər var. Məgər bir dənə bu məsələdir, sünnəyə müxalifətçilik. Məgər bir dənə bu məsələdir ki, tutaq ki, məsəbim deyib durmaq, məsəbçilik etmək, yox. Onlarla yüzlərlə məsələ, minlərlə məsələ var. Hələ bu məsələyə cən və bundan sonra ibadətlərdə, müamələlərdə və s. və ilaxır. Aydındır. Bir də sonra, torçular iddialı ki, məktəb gəlir, sevdilədən. Bu durumda yox, küfür deyil bu. Küfür deyil, sadəcə olaraq biz deyirik ki, yəni bu fikir, bu fikir bidət fikirdir. Çünki ümumiyyətlə bidət deyəndə bizdə qardaşlar elə bilirlər ki, və bəzi qardaşlar, bidət təkcə əməldə olmur. Yəni, məsələn, bidət etiqatda da ola bilər də. Ona qura alimlər bidətləri bölüblər. Deyiblər ki, məsələn, əl-bidətul i'tiqadiyyə vəl-əməliyyə. Əməli bidətdə, etiqadi bidətlər. Məsələn, cəhmilərin gəlib deməsi ki, Quran məxluqdur, bu əqidə bidət əqidədir. Yəni, əqidədə də bidət olur. Bu da həmçinin. Bu fikir, bu əqidə ki, etiqad edirlər Mehdi gəlib və filan kəsdi, filan kəsdi, bu bidət olan əqidədir. Amma küfür deyil. Küfür deyil. Yox. Deyir ki, məsələn, hətta deyil, Peyğəmbərliyə yaxındır. Bu söz küfürdür. Bu söz küfürdür.
Bu söz küfürdür. Ümumiyyətlə onlar Said Nursi Bəduzzaman barədə elə şeylər deyirlər ki, yəni bu nəyə oxşuyur? Bidətçilərdən zəlalət əhlindən biri var idi. Özünü Mehdi elan eləmişdi. Belə açıq aydın yox. Deyirdi ki, Mehdi gələndə bu vəsifdə olacaq, bu vəsifdə olacaq, bu vəsifdə olacaq, özünü vəsif eləyir. Qabağında da dinləyən deyir ki, deyir şeyx, siz özünüzü qəsdləyirsiniz. Deyir, mən demədim ki, bu mənəm. Yəni, bir dənə bu qalıb ki, desin ki, mənəm. Özünü vəsif elədi. Aydındır. Bunlarda da həmçinin. Said Nursi barədə elə şeylər danışırlar. Yəni, sən o şeyləri oxusan, görəcəksən ki, bu Allahdan vəhy alır. Məsələn, Nur külliyyatı ki var, onun öz sözüdür, öz kitabları barədə. Allah Azza və Cəllənin öz kitabı barədə dediyi sözü öz kitabı barədə deyir ki, bu kitaba sağdan, önlən, arxadan batil toxunmaz. Və ya bu kitabı biz endirdik, biz onda qoruyasaq yox. Və bu kimi ləfslər. Bu küfürdür. Belə alimlərin o barədə mən bilmirəm, belə kimsə o barədə danışıb, onun barədə xas. Amma belə elə bidətçi olmaları bəsləyir də. Yəni, bidətçi olmaq yaxşıdır ki, bidətçi olmaq, zəlalət əhli olmaq, o dəhli olmaqdır. Böyle bəsləyir də. Ona görə o firqələr ki var, sünnətə müxalif firqələr, o firqələr barədə biz ümumən deyirik ki, onlar hamısı bidət əhlidir. İndi onlardan kimsə küfrə düşüb və ya olmasın kimisə alimlər təyinlə təkfir edib. O başqa məsələ, amma ümumən biz deyirik ki, onlar qiblə əhlidirlər. Hə, onlar bidət əhlidirlər, zəlalət əhlidirlər. Bu küfürdür. Bu küfür. Çünki o məktubdur, məsələn, mən başlayır danışmaq. Hələ bir insan, yəni bizim qardaşına gəlib oturması, yəni problemdir mi? Yəni? Biz onu qovsun, yəni... Qovmaq deyəndə ki, baxın vəziyyətə də, yəni əgər adam... Gözəl şəkildir, yəni ki, oturmadı bizlə, gəlmə bizim yanımıza. Gəlməsi hidayətinə səbəb olmaz. Yax, qardaşı, yox, gidib, nə deyə Allah isim. Yəni bizi əksinə, bizi əqli gedir. Baxın vəziyyətə də qardaş, baxın vəziyyətə, yəni məsləhə nəyi tələb edirsən, ona görə şey eləyin. Bilirəm, onları mən görmüşəm bəzilərini, biri vardı, qardaşı sələfidir, özü nurçudur. Deyir, kitabına yatıb, kitabına durur, səhər duranda deyir, ağzını yaxalamamış, 4 səhifə oxumasa, deyir, 20 ildir namaz qılır. Heç indiyənəcən bir dəfə Quranı xətm eləməyib, Nur külliyyatını bəlkə də 50 dəfə xətm eləyib. Ramazan başlayanda, cəmaat Quran oxuyanda bunlar Nur külliyyatını oxuyurlar. Belə, yəni biabırçılıqdır. Yəni onların əqidələri, didikləri, yazdıqlarına baxsan, onların dini bu kitablardan ibarətdir. Və belə də baxsan, heç nə yoxdur ortada. Heç bir şey yoxdur. Heç bir şey yoxdur. Güllər danışır, çiçəklər... Dil açır, heyvanlar neyinir, mələşir. Heç, Allah Rasulunun dini ilə, sünnəti ilə, heç bir, yəni elm olaraq ortada heç nə yoxdur. Sadəcə bu elə sufiliyin belə deyək də, problem nədir? Problem onlar həqiqəti görməyiblər. Onlar həqiqi din nədir, bunu yaşamayıblar, onun dadını bilmirlər. Elə gözünü açıb bunu görüb, elə bilir ki, elə din budur. Onlar həqiqəti görsə, o şey müqayisə eləməyə yer olacaq. Onda biləcəklər ki, yəni, haq nədir batinlə. Yoxsa belə halda çətin. Birinci yarıda firqə qədəri yalara olur. Ən birinci firqələr, qədərlər, şiyələr, bir də xavarislər. Yəni, bu üç firqə ortaya çıxanda sahabələr sağ idi. Sahabələrin son dönəmləri tabiinlərin ilk dönəmlərində çıxmışdı. Yəni, qədərlər çıxanda... sahabələr həyatda idi. Məsələn, İbn Ömər həyatda idi. Eşitmişdi qədərlərin çıxmasını və gəlib ona demişdilər. Səhih Müslimdə gəlir. Həmçinin xavarislər sahabələrin dönəmində çıxmışdı. Həmçinin şiələr də demək olar. Xavarislərinlə birlikdə siyasi firqə kimi, fikir kimi çıxmışdılar onlardan.
Demək olmaz, sadəcə olaraq o hədislərə görə deyə bilərik ki, yəni bu fikrin əsasını qoyan və s. Amma belə firqə kimi onların ortaya çıxmağı Osman radiyallahu anhın qətlindən sonra olub. Lap belə dəqiqləşməsi elə bil ki, sənəd hazır idi, qol çəkilməmişdi. O da çəkildi Əlinin xilafətində Nəhrəvanda. Artıq dəqiq yəqinləşdi ki, bunlar Allah Rasulunun o hədislərdə dediklərdir. Çünki hədislərin birində Peyğəmbər sallallahu aleyhi ve sellem əlini müjdələmişdi axı. Demişdi ki, orada qolu kəsik birini görsən, o qatillərin içərisində orada bəzi vəsiflər demişdi. Bil ki, haqq üzərindəsən və s. Və döyüşdən sonra əli axtarırdı. Cənazələrin arasında gəzirdi. Səbəbini soruşanda o hədisi orada nəql edir. Deyir buna görə və tapır da. Həm də alimlərin icması, yəni alimlər icma ediblər ki, o əlinin qoşunundan ayrılıb, sonra Nəhrəvanda ona qarşı vuruşanlar xavarisləri idi. Bunda icma olub. İşte, Abdurrahman. Və bəzi tarixi kitablarda gəlib, düzdür, Allah bilir belə, amma tarixi kitablarda gəlib, o firqələrlə əlaqəli qədim kitablardadır. Gəlib ki, o xavarislər ki, Əli radiyallahu anh o Nəhrəvanda onları qətl edəndən sonra onlardan 9 nəfəri qaçır. Və bu xavaris, bu fikri onlar yayırlar. Və onlardan ikisi Azərbaycana qaçır. Və belə də gəlir ki, ikisi Azərbaycana qaçır. O, ümumiyyətlə, istilahları belə deyək, yəni istilahlar alimlər deyirlər ki, bu qaydadır, usulda alimlərin istilahlarında olan fərqliliklər mənaya təsir eləmir. Yəni, orada indi ola bilsin hansısa alim bizim vacib dediyimiz nəyəsə müəkkəd sünnətdirsin. Və məsələn, biz deyirik, rukun vacib, bir alim deməsin rukun, desin ki, fərz vacibdir. Bu, ləfslərdə olan fərqli önəmlidir. Önəmli odur ki, deməli, bu alimə görə də vacib var, bir də vacibdən daha şiddətli olan nə var? Rukun var. Başqa alim də deyir, vacib var və vacibdən daha şiddətli olan fərz var. Hər ikisi də eyni şey qəbul edir. Sadəcə olaraq biri birinə rukun deyir, biri də fərz deyir. Mənası eynidir. Bu mənada o istilahlar üzərində elə bil ki, durmaq lazım deyil. Əgər sual budursa ki, şəri hökm olaraq saqqalın hökmü nədir? Şəri hökm 5 dənədir. Tutaq ki, haram, məkruh, mübah, müstəhəb, hansı ki, sünnə müstəhəb, bir də vacib. Saqqalın hökmü vacibdir və bunda alimlər icma edib. Bunda ixtilaf yoxdur. Hənəfi, Şafi, Məliki, Həmbəli, Zahiri, bütün alimlər saqqalın qırxılmasının böyük günah olmasında və saqqal saxlamağın vacib olmasında ittifak ediblər. Ona görə bəzi alimlər kitablar yazıblar, kitab-ül icma, yəni alimlərin ittifak elədikləri, icma elədikləri məsələləri toplayıblar. Məsələn, İbn Munzirin kitab-ül icma, İbn Həzmin məratib-ül icma. Məsələn, İbn Həzm bu saqqalı məratib-ül icmada gətirir ki, alimlərin üzərində icma elədiyi məsələlərdən birisidir. Bunda yəni ixtilaf yoxdur. Yəni saqqalın hökmü vacibdir. Amma demək olar ki, saqqal Allah Rasulunun yəni və ya peyğəmbərlərin sünnətidir, yəni lüğəvi mənada, yəni onların adəti, bəli. Nəinki peyğəmbərlərin sünnətidir, saqqal ümumiyyətlə də kişinin sünnətidir. Niyə? Çünki Allah Subhanahu və Teala və bu bəzi
əsərlərdə gəlib mələklərin duası olaraq zikr olunub ki, bəzi mələklər dua edərlər ki, qadına saçı, kişiyə saqqalı gözəllik olaraq əta edən Allah həmd olsun. Qadına çıxmır, amma kişiyə çıxır. Yəni, bu kişiyə xasdır. Aydındır. Ona görə, bir dəfə biri mənə sual verəndə ilə Qubada olmuşdu, Hacı Hüseynli kəndində. Bilmiyorum, orada bir toy idi, toya gedəndə. Toydan çıxanda qardaşlar belə ayaqüstü sual cavab elədi. Orada bir-iki cahil də var idi. Yaşlı idi, yəni, dayı deyib müraciət edirdim. Yaxınlaşdı, sual verdi. Yəni, sualı bu oldu ki, birbaşa. Yəni, bu saqqalın mənası nədir, niyə saxlayırsınız zəb belə? Mən də qayıtım, dedim ki, ona, dedim, dayı, bu sualı qadın versə, yeridir. Kişinin bu sualı verməsi eyibdir. Və özünə sual verdim. Dedim, siz bilirsiniz də, bizdə, məsələn, elə insanlar var ki, üzünə tük çıxmır. Kösa deyirlər, nəsə belə. Anadan gəlmə belədir. Sən istəyərsən o cür olmaq, qayıtdı dedi ki, Allah eləməsin. Deyirəm, amma sən hər gün edirsən bunu. Əslində onun o cavabı var, deyə Allah eləməsin. O cavab fitrətdən gələn cavabı idi. Çünki kişi olaraq bunun fitrətindən bu cavab gəlməlidir. Ona görə fikir ver, saqqala Peyğəmbər sallallahu aleyhi və səlləm hansı sünnələrdən adlandırıb, fitri sünnələr. Ona görə saqqal fitri sünnələrdəndir. Dırnaq kəsmək fitri sünnələrdəndir. Yəni, hətta sən dini qəbul etməsən belə, yəni, belə deyək də, saqqal üçün Quran və sünnədən dəlil olmasa belə, bu misal babında, yəni, fitrət özü bunun üçün ayrıca dəlildir. Yəni, məsələn, misal, dırnağını kəsməyən adam var, cahil də dırnağını kəsir, kafir də. O dırnağını sünnədə varid olub deyənə kəsir, yoxsa fitrətinin tələbidir. Bığın qısaldılması, saqqalın uzadılması da budur. Niyə? Çünki fitrətin tələbidir ki, bığı sən uzada bilmərsən. Sən yemək yiyirsən axı. Hara uzadacaqsan? Hara uzadacaqsan? Saqqalı olmayıb, bığ saxlayan belə neyir? Bığını qısaldır vaxtı-vaxtında. Niyə? Çünki fitrəti ondan bunu tələb edir. Əslində, kişinin saqqal saxlaması fitrətinin tələbidir. Sadəcə o fitrətlər dəyişdiyinə görə, gör nə günə gəlib ki, insanlar nə vəziyyətdədir ki, artıq fitrətinin tələbi olan şeyə müxalif hərəkət edir. Ona görə bu sünnələrə deyilir nə? Fitri sünnələr. Bəli, bu mənada sünnədir. Yəni, fitri sünnədir. Peyğəmbərlərin sünnətidir. Yəni, örfü onların adəti. Amma hökmü olaraq soruşsan, hökmü vacibdir. Belə bir şey var, Rasulullah sallallahu əleyhi və səlləm ibadətlərdə hərəsi var mı, baxış əmirdə hansını edibsə daim edir? Bəli. Hansını edibsə daim edir? Bəli. Yəni, yəni bir şey var. Ona görə alimlər sünnəni iki hissəyə bölürlər. Deyirlər müəkkəd və qeyr-müəkkəd. Müəkkəd yəni daim etdiyi və ya təkidlə əmrlədiyi, amma vacib hökmünə girmir. Hətta onlardan elələri var, vacib olub-olmasında ixtilaf olub. Bir də var ki, qeyr-müəkkəd. Məsələn, tutaq ki, süb namazının sünnəti ilə məğribin sünnətini eyni tuta bilərsən, yox. Və vitr namazı ilə şanın sünnətini eyni tuta bilərsən, yox. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm sübün sünnətini, vitri heç vaxt tərk etməyib, hətta səfərdə belə. Yəni, səfərdə digər sünnələri qılmadığı halda sübün sünnətini vitri qılıb. Bu artıq, yəni bu sünnələrin və ya qəzasını və ya sünnətlərin qəzasını deyilmə? Və ya məsələn, ravatibləri götürək, elə zöhrün sünnəti, məğrib, tutaq ki, işaq. Yəni, namazlara, fərz namazlarına bağlı olan ravatiblər ilə fərz namazlarına bağlı olmayan sünnələr eynidirmi? Eyni deyil. Ona da fikir versə, alimlər necə ayrı bulardı? Müəkkəd, qeyr-müəkkəd, ravatib, qeyr-ravatib. Yəni, bu fərqləri qoyurlar. Bəli.
Çünki elə sünnələr var ki, Allah Rasulü onu bəzən edib, bəzən etməyib. Var belə bir şey. Bəli, əlbəttə ki. Bəli, nə qədər əməllər var. Əsr namazından qabaq 4 rükət. Əsr namazından qabaq 4 rükət. Namaz barədə tövsiyə edib ki, kim əsrdən qabaq 4 rükət qılsa, Allah ona rəhm etsin. Həsən hədisdə əldən nəql olunmalıdır. Amma bu müəkkəd sünnədir. Allah Rasulü bunu daima qılıb. Yox, belə şey var da olmayıb. Çünki olsaydı, tutaq ki, Ayşə anamız, Abdullah ibn Ömər və başqa sahabələr ravatib sünnələri nəql edəndə ki, Allah Rasulü sübdən qabaq 2, zöhürdən qabaq, sonra Məğribdən, işadan, cümədən sonra 2. Bunu nəql edəndə deyərdilər ki, əsrdən qabaq 4. Qılmayıb axı. Bu cür nə qədər misallar var. Peyğəmbər son duasını düşünürsən, dövürsən, amma daimi dövürsən. Hə? Peyğəmbər son daimi dua eləyir. Yox. Bir şey ki, sünnədir. O, Allah Rasulunun bu qaydanı yadda saxlar. Rasul sallallahu aleyhi və səlləmin daima etdiyi və daima etmədiyi bu mənada götürsək sünnələri, burada iki məsələ var. Birinci, o sünnədir ki, Allah Rasulundan, yəni sünnədə məhşur olan daima etdiyi budur və bir də onun müqabilində olan var. Məsələn, tutaq ki, o halda nə edirsən? Daima etdiyini daima edib, bəzən etdiyini bəzən edirsən. Aydındır necə? Daima etdiyini daima edib və ya çox vaxt etdiyini çox vaxt edib, bəzən etdiyini bəzən edirsən. Məsələn, alimlər buna dəstəmazda nəyə? Məsəl üçün, bir dəfədən alma və yaxud da üç dəfədən. Əhsən. Məsələn, bunu qiyas eləmək olar. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləmin daima etdiyi nə olub? Dəstəmazda xoşlayardı ki, əzaları üç dəfə yumaq. Amma varid olub ki, bir dəfə yuyub. Varid olub ki, iki dəfə yuyub. İndi, yəni burada iki sünnədir. Amma bir-birinin müqabilində olan. Bu halda sən nə edirsən? Allah Rasulunun daimi etdiyini daimi edirsən, bəzən etdiyini bəzən edirsən. Yəni, Allah Rasulunun bəzən etdiyini və ya ara bir etdiyini və ya nadirən etdiyini dəlil gətirib daimi etmirsən. Niyə? Niyə? Çünki bunun müqabilində daimi etdiyi var. Amma bir də eləsi var ki, orada sən artıq deyə bilmirsən daimi etdiyi və bəzən etdiyi, yəni o müqabil. Onda Allah Rasulunun tutaq ki, elə sünnə var ki, bəzən edib və ya etməyib. Kiməsə tövsiyə edib sahabələrdən birinə, onu sən daimi edə bilərsən. Tutaq ki, əsr namazından qabaq 4 rükət. Onu sən daima qıla bilərsən, daima qıla bilərsən. Çünki onun müqabili yoxdur. Və məsələn, Abbasa tövsiyəsi, təsabih namazı. Ki, gücün çatırsa hər həftə, gücün çatmasa hər ay, gücün çatmasa ildə bir dəfə, gücün çatmasa ömründə bir dəfə qıl. Bir dənə bu hədisdə varid olub, Abu Davudun sünənində. Amma Allah Rasulü özü qılıb, sahabələr qılıb, heç bir şey yoxdur. O hansı namazdır? Təsabih. Hansı, yəni, nədir? 4 rükət namazdır, qılınma forması var da. Orada Subhanallah, Elhamdülillah, Vəla ilə illallah, Allahu Əkbər zikri var. Ta ki, qiyamda deyilir, rükuda deyilir, rükudan qalxanda 10 dəfə, 10 dəfə, bir yerdə 15 dəfə, bir rükətdə 75 dəfə və 4 rükətdə eləyir 300 dəfə. 4 rükətdə namaz neçə saat çəkir? Yox, Abu Davudda. Yemək yiyin, sizi çox yiyin. Şəhid deyil mi? Bəli. Var. Hə, amma şeydə münkər dədir. Yəni, yox, səhih deyil. Səhih olaraq, bəli, yoxdur. Tirmizinin sünənində gəlib ki, saqqalının qıraqlarından götürərdi. Və hədis də səhih deyil, yəni ciddi şəkildə səhih münkər. Kim Allah da onun Rasulundan adından yadam danışarsa, yerində artıq həsəbəsi gəlir. Bəli.
Yani biz bilmeyerekten ne kadar değil, bir 5 yıl, 10 yıl, 7-8 yıl bunlar var. Bize getirip deliler çaktırdılar ki Resulullah sallallahu aleyhi ve sellem sakalına götürür. Veya da o 4 parmağı veya da neyse belki de bu zayıf ismi. Biz onları yaymakla Allah kazanmış olmuş ama hayatın altına girir mi biz? Tabii ki bilmeden değil. Esir budur ki insan ona neyse çatanda onu dəqiqləşdirə. Əsr budur. Ona görə sələflər deyərdilər ki, elm sizin dinimizdir və baxın görün dini kimdən götürürsünüz. Yəni bu baxımdan insan məsuldur. Amma indi bilməməzlikdən olub, laqeydçilikdən və s. belə ümumən insan gərək bu şeylərə görə istiğfar eləsin, tövbə eləsin ümumən. Əksər insanların araşdırmamağının səbəbi, yəni dəlili gətirib çatdıran adam kimi olaraq, yəni belə deyək, ona etimad göstərib araşdırmaq. Başa düşdüm. Əslində bu səhvdir. Çünki Allah Subhanahu taala ayəsində araşdırma məsələsi. Düzdürmü? Yəni dedim ki, indi ola biz xətalar eləmişik də, Allah bizi qorusun yəni, eləməkdən. Yəni sən buna görə inşallah ki, buna yazılır, yazılmadır. Yəni mən dedim də, yəni bilməməslikdən edilən bir şeylə bilə-bilə edilən eyni deyil. Və əslində budur ki, insan gərək dəqiqləşdirə, kimdən aldığına baxa və ya hər ona çatanı yaymaya. Məsələn, bu indiki zamanda çox yayılıb. Bu WhatsApp-da, zadda bir də görürsən, bəzi şeylər göndərirlər. Baxırsan, nə əvvəli bilinir, nə axırı bilinir, kim yazıb, ünvan yox. Və sənə gəlir və sən də paylayırsan. Hətta orada yazılan düz olsa belə icazəli deyil. Kim yazıb bunu? Yəni, bu kimə nisbət olunur? Bu önəmlidir. Çünki bu dindir. Yəni, bu dəvətdir. Sən elə bilmə ki, bunu payladın. Orada bir dənə səhv bir şey olsa və sən onu payladın, sənin paylanmağınla ta ki, 100 nəfərə, 1000 nəfərə bu gedəcəksə, sonra bu məsuliyyət sənə qayıdır. Və bu dindir. Bu dəvət meydanı. Ona görə ehtiyatlı olmaq lazımdır. Bir şey qeyd edeyim də, inşallah kifayəsi olar. Bu yaxınlarda belə bir məqalə paylamışlar. Yəni bir qardaş Toyuq şəhərində çoxlu çoxlu saxlayır. Onun adından yazıblar, nömrəsinin altında qeyd edirlər ki, qardaş falan yerdə yaşayır, sədəqə Toyuq paylayır, kim istəyir, geçsin götürsün. Aha. Və bu məlumat qardaşın özünü çatır. Qardaş üç səsi ilə yazı bıraxır ki, yəni mənim adımdan kimsə paylaşıb bu. Mən halallıq vermirəm o kəslərə ki, paylaşanlara. Ta ki, onlar ən azı bir toyuq sədəqə etməyirlər. Ondan bu şahidi olmuşam. Allah deyəm, kim yaymışdı qardaşlara 10 dənə toyuq qoyub dükanlara qardaşlara bunu payləndə. Yəni mən bir neçə nəfərə atmışam bu qardaşlara. Yəni, araşdırılmadan olduğuna görə, əlhamdülillah, araşdırılmadan olduğuna görə belə olur. Bir də ki, bir dəqiqə məşhurdur salam məsələsi. Yəni hər kəs maraqlı olur. Yəni şeylərləri var ki, bizə salam vermirlər. Yəni məlum məsələdir ki, günlər gəndə. Biz onlara salam verək vermirik. Yəni ya üz-üzə gəlir, açıq aydın salam verir. Ümumiyyətlə, bu salamı kəsməkdir, çəkindirməkdir, təhsir deyirlər və həcr deyirlər, baykot etmək və s. Bu şeylər yadda saxlayın, məsləhəyə, məfsədəyə qayıdan şeylərdir. Əgər tutaq ki, bir adam sıravi birisidir, lapət də sənə salam verməsə də, adi birisidir, ona belə deyiblər ki, filan kəslərə salam vermə, lazım deyil ona salam kəsmək. Sən gördün, ver, indi almır, almasın. Özü bilər. Amma ola bilər ki, yaşadığınız yerdə, məsələn, bir neçə nəfərdir, hansı ki, bu fitnəni yayanlar və ya bu fitnənin başında duranlar. Aydındır, cəmaatın qulağını dolduran, cəmaatı fitnəyə aparanlar onlardır. Bəli, onların islahı üçün onlardan salamı kəsmək olar. Onların islahı üçün. Yəni, necə? Və bu, mən praktikadan hətta bunun bir misalını deyim. Məsələn, bir yerdə olub belə, birisi bu fitnədə öndə gedənlərdən olub, fitnəni yayanlardan olub və biraz da belə deyə oradan-buradan elm deməyək, müəyyən məlumatsa belə
qardaşlar, indi biz salamı kəsməyək, kəsməyək deyə deyə, hamı salam verməyək, salam verməyək. Bu isə istədiyindən salamı kəsir. Və istədiyi adama da deyir ki, flankəslər salamı kəsin. Sonra orada elə bir vəziyyət yaranmışdı ki, bu adam elə bil ki, başladı artıq özünü nə isə zənn eləməyə. Niyə? Çünki hamı buna salam verir. Yəni, bunun tərəfində hər şey normaldır. Halbuki o yerdə qardaşların sayı, salavat qardaşların sayı onlardan 90-ın 10-a çoxdur. Bu qardaşlar deyirlər ki, elə bunun, yəni elə özünün islahı naminə bundan salamı kəsiblər. Və bu özü görüb ki, yaşadığı yerdə qəsəbədə buna artıq salam verən yoxdur. Və ondan sonra özü məcbur olub qardaşlarına salam bərpa edir. Bu onun deməli islahına səbəb oldu. Çünki burası da var. Çünki belə olanda bu elə zənn edir ki, halbuki qardaş deyir, biz baxdıq ki, qəsəbədə bu salamat qardaşlar, yəni fitnəyə girməyən qardaşlar daha çoxdurlar. Yəni 90-ın 10-a. Biz bununla salamı kəssək, bu özü sıxılıb qalacaq. Çünki həmişə ondan bundan salam alan, hörmət görən birisidir. Salamı kəsiblər, bir həftə, iki həftə keçməmiş özü hər şey bərpa edib. Ağıllanıb yəni. Yəni, başı divara dəyib, bilib ki, salam verəndə salamı almamaq nə olan şeydir. Özü yaşayıb bunu, ağrısını çəkib, aydındır, o başı daşa dəyib. Üstündən qardaş edir, iki həftə keçməmiş bərpa edib. Belə. Dəvətçidirsə. Yəni, ona görə demək istədim budur ki, bu elə bil ki, məsləhəyə, məfsədəyə qayıdan məsələdir. Dəvətçidirsə, amma salam verir, salam alır. Problem yoxdur, salam alır. Eyb etməz. Eyb etməz, amma belə birisidirsə, qardaşlara demək lazımdır. Yəni, qoy insanlar bilsinlər ki, məsələn, bu fitnəyə dəvət edənlərdəndir. Qoy bilsinlər, hətta allanmasınlar. Yəni, o bəyan olunmalıdır. Amma belə normal salam verir, salam alırsa, əlhamdülillah. Çünki bəziləri var, belə deyək də, ibadət etməyənlər yanında kəskin şəkildə yanından hələ keçir ki, insanın artıq onlar belə baxır ki, iki saqqallı birində salam verməli. Yəni, bu artıq bir dənə bir fitnətdə, yəni elə insanların İslam'a girməsi üçün biraz çatmaq deyək də, belə deyək. Amma salam vermək biraz daha məqsədə uyğundur, yəni hikmətli deyək. Onların yanında biraz... Təbii ki, əsr budur, şəriətdə əsr budur ki, bu belə deyək. Salamı kəsmək məqsəd deyil ki, məqsəd islahdır. O olsa-olsa, hardasa, müəyyən məqamda, müəyyən yerdə o islah üçün vasitə ola bilər. Amma bizdəkilər bəziləri o vasitə ilə məqsədin yerini səhv salırlar. Ümumiyyətlə, bu fitnə... Mən də taksişçilərim, bir cahil taksişçilərim. Mənim də adı çəkim deyilmiş, bəhlidimizdir. Bu il saxtan aralar gəlir taksişçilərə, mənə salam verməyir. Bu cahil taksiyə salam verir. Bu da görür məni. Deyir ki, mənə, bir namaz olandan sonra sənə ne salam verir? Deyir, mən deyir, nə soruşsun? Bir gözünə soruşsun, ha? Sonra bir dənə, bir kəmçi qardaşa deyir ki, başın neçə namaz olandan sonra, bu dediyi kızdan verir. Şimdi deyip bir gün salam vermişsiniz. Bir gün ne oldu? Kimse ne dedi bana? Diyor işte ben gözüm babamda dedi. Frankes diyor. Frankes tekşi onu yağmur, onu salam vermedi dedi. Ben de salam verdim. Bu ne tarzı? Bu dedi, hele şey oldu bilmez. Diyor bilir mi hele şey oldu? ben gözümü kapalı olan şeydi. İşte, 4 metre, 5 metre aramız yok. Ha. Sonra kardeşler dün gün, bak ben oldu. Ya, yani ki, cahil bizim her adımızı izleyir. Ben bir aşık var falan ki yani benim izleyim. Bu sağ ol mesele. Sen ne zühretler olsun. Ya bir salam verin o lazım valla cahil yani. Ne işin var başka yerde? 10-15 dakika kalır. 4'e. Hiçbir tane sual var. Ha, yavaş yavaş durak inşallah. Bir kişi, bir insan, öz zövcəsi qadını sağ olur, onun yerini həcc edə bilər. Belə bir şey var. Yox. Hardan eşitmisən? Bir qardaş, yəni,
Başı ölen insan sen necə etmək olur? O heç. Ama az öncə saldır, aparmış ki bu həcim qalmış. Yo, yo, yo. Yox, yox. Allah razı olsun qardaşlar. Allah bərəkət versin. Amin. Subhanallah.